Səni gün ağladı, bulud ağladı. Sonra da bir islah umud ağladı. Səni etmədiyin sübut ağladı, deyə bilməyəsən. Mən etməmişəm. Barmağın altında tətik olasan, qəfil açılmağa ütü yolasan hamının, hamının gözündə iti yolasan, deyə bilməyəsən. Mən etməmişəm. Uzaqdan keçəsən, kindən gedəsən, quna bilmədiyin gündən gedəsən, gedəndə biləsən, kimdən gedəsən, sonra deməyəsən, mən.